Azərbaycan Respublikası Prezidentinin 1 noyabr 2019-cu il tarixli sərəncamı ilə Samir Rafiqoğlu Nuriyev Azərbaycan Respublikasının Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri vəzifəsindən azad edilərək Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri vəzifəsinə təyin edilib. Qeyd edim ki, Samir Rafiqoğlu Nuriyev 9 mart 1975-ci ildə Bakı şəhərində anadan olub. 1991-ci ildə Azərbaycan Texnika Universitetinə daxil olaraq 1996-cı ildə həmin universitetin mühəndis biznesi və menecment fakültəsini mühəndis ixtisasçı ixtisası üzrə fərqlənmə diplomu ilə bitirib. 2003-2005-ci illərdə isə təhsilini Amerika Birləşmiş Ştatlarının Duke Universitetində davam etdirərək beynəlxalq inkişaf siyasəti üzrə magistr dərəcəsini əldə edib. 2015-ci ildən Azərbaycan Respublikası Memarlar İttifaqının fəxri üzvü olan Samir Nuriyev əmək fəaliyyətinə 1996-cı ildən başlayıb. O, 1996-2003-cü illərdə müxtəlif özəl şirkətlərdə və beynəlxalq təşkilatlarda iqtisadçı, marketinq üzrə menecer və layihə koordinatoru vəzifələrində 2000-2001-ci illərdə BMT İnkişaf Proqramının Azərbaycan ofisində biznes məsləhətçi vəzifəsində çalışıb. 2006-cı ildə Azərbaycan Respublikasının İqtisadi İnkişaf Nazirliyində Sahibkarlığın İnkişafı Departamentinin direktoru vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin 17 noyabr 2009-cu il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin rəis müavini 24 may 2013-cü ildən isə həmin idarənin rəisi vəzifəsinə təyin edilib. Ölkə başçısının 12 aprel 2016-cı il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyinin direktoru vəzifəsinə, 14 fevral 2018-ci ildə isə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyinin idarə heyətinin sədri vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 21 aprel 2018-ci ildən Azərbaycan Respublikasının Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri idi.